Mart ayından start verilən Yaşıl Marafon kampaniyası davam etdirilir. Bu dəfə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, İdeya İctimai Birliyinin və Dövlət Turizm Agentliyinin rəhbəri şəxsləri, əməkdaşları və könüllülərin iştirakı ilə Xocəsəndə 1 hektar ərazidə 750-dən artıq müxtəlif cinsli ağaclar əkilib. Ağac əkmə kampaniyasının məqsədi həm ictimaiyyətin diqqətini bu cür aksiyalara yönətmək, həm də yaşıllıqların sayını artırmaqdır. Yaşayan ağaçların suvarılmasında suya qənaətçil texnologiyalar tətbiq olunur, damcı suvarma sistemlərinə suvarılır və su götürülür qarşımızdakı gölünə, Xocəsən gölündən məişət çirkab suları təmizlənərək, ilkin təmizləmədən keçərək suvarma üçün yararlı vəziyyətə gətirir, texniki suvarına gətirir və sonradan da vurulur əraziyə, yuxarıda yerləşdirilmiş çənlərə və həmin çənlər vasitəsilə paylanır əraziyə. Bunun eyni zamanda turizmdən baxımından da çox böyük əhəmiyyəti var. Nə qədər yaşıllıq zonaları çox olacaq, nə qədər ki rekreasiya zonaları çox olacaq. Bu eyni zamanda turistlərin də məşğul asudə vaxtlarını düzgün təşkil etməyə köməklik göstərmiş olacaq. O baxımdan belə bir aksiyalarda Dövlət Turizm Agentliyi daim iştirak etməkdə həvəslidir, hazırdır.